Bal çürüməyən tək qidadır. Bir banka bal 3000 il sonra belə yeyilə bilər. Sevdiyiniz və nifrət etdiyiniz insana baxdıqda göz bəbəkləriniz böyüyər. Filin ağırlığı mavi balinanın dilinin ağırlığından azdır. Zürafələr dəvələrdən daha çox susuzluğa dözə bilirlər. Hipertermiyadan ən asan qurtulmağın yolu isti otaqda bir gün keçirməkdir. Leonardo da Vinci Mona Lisa şəklinin sadəcə dodaqlarını çəkmək üçün düz 12 il vaxt sərf edib. İnsan gülməkdən ölə bilər. Bu vaxta qədər 10 insan məhz gülməkdən ölüblər.